Kanal 13-ə hər gün onlar insan müraciət edir. Onların əksəriyyəti daha çox üzləşdikləri problemlərdən danışır, qarşılaşdıqları haqsızlıqlardan şikayət edirlər. Biz Kanal 13 olaraq problemləri işıqlandırır, aidiyyatı qurumların diqqətinə çatdırırıq. Eyni zamanda qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Ötən həftə Kanal 13-ə Nərminə Məmmədova adlı şikayətçi müraciət edərək bildirmişdi ki, 30 il dayanmadan hər şey vətən üçün deyib işləmişəm, bəs hanı məni qoruyan dövlətim? Məmmədova Nərminə Tofiq qızı, 1974-cü ildə Gəncədə tikiş fabrikasında tikişçi kimi işə başlamışam. Qabaqçıl tikişçi kimi məni göndərdilər, elə Gəncədə yerləşən Azərbaycan Texnologiya İnstitutuna. 1989-cu ildə oranın əyani şöbəni bitirəndən sonra məni göndərdilər Bakıya, yüngül sənaye işçiləri üçün tikilən bu yataqxanayı yerləşdirdilər. Bura mənə verilib, yüngül sənaye nazirinin verdiyi vəsiqədə də yazır ki, abispeçiz, jıl, ploş edir, izolirvınım, vni oçiridir. Bunlar məni hələ yataqxanada yerləşdirdiyi bəsdür. İndi 2009-cu ildə mən evdə idim. Deməli, mənzilə doluşdular bacı, qardaş yezinə, Ələt qəsəbə sakinidir, Qaradağ rayonu Ələt qəsəbəsi, Şıxlar küçəsi, ev 69-da yaşayan, 1983-cü il təvəllüdlü Nur Əhmədov, Telman, Nurbaboğlu. Deyir, 50 minlik evim var, buranı da hökumətdən qopardırıq, arvadımın köşkün adından istifadə edib. 2010-cu ildə buranı təzdəndən hördülər bu aranı. Ki, güya ki, bu otaq güya 29 adı, bedi, mən bilmirəm, bu mənzil 29 saylıdır. Qabaq mənzil, görsünüz qonşun ki, 28, nətər olur bir-birinə də 28, tək olur 29 ABC, yoxdur belə bir şey, sənət də yoxdur. Aha. Çıxartmalıydılar, amma bunlar arxasında dayanırlar. Bunlardır, bu adamlardır. Bax, budur. Mənzilimə girən budur, bu da bunun bacısıdır. Məni yıxdı, döydü mənzildə. Yəni, bu evə gətirib əri, bax, indi də görsünüz, yoxdurlar evdə. Bunlar buranı bağlayıb çıxıb gedirdilər. Orada qapı olmalıdır. Bax. İndi bunlar burada yaşamır. Xeyr, bunlar buranı alır uşağı üçün. Sözə gedən məsələdə adı hallanan şəhri Nur Əhmədova Kanal 13 ilə əlaqə saxlayaraq mövqeyini bildirib. Nur Əhmədova şəhri. Əhməd qızı, Cavadxan 34, mənzil 29 A deyə ünvanda yaşayıram. 2012-ci ildə hüzurumuz düşmüşdü, rayona getmişdik. Məmmədova Nərminə Tofiq qızı mənim evimi zəbt edib. 2012-ci ildə mən bütün polis bölməsinə, hər yerə zəng vurub demişəm, gəlmişəm evimə, məni dəmir qapı qoyub, taxta qapını çıxardıb, dəmir qapı qoyub. Məni evə buraxmayıb, mən yazıb məhkəməyə vermişəm. Məhkəməyə vermişəm, 2016-cı il avqustun 26-sı məni məhkəmənin qərarı ilə evə yerləşdirilmişəm. Bu məhkəmənin qərarları, bu da icraçılar sağ olsunlar məni. Qanunlu yolla məni öz evimə yerləşdiriblər ailə üzvlərimlə birlikdə. Bu binada bir dənə 28, bir dənə 29, bir dənə 30 var. Bunlar öz başına tutub sökürlər ki, çəkib qırağa qoyublar, nə tərzə qəddarlıqla qoyublar pilləkənə ki, güya ki, bu 29 çıxardıblar ki, bunlar 29 ada yaşayır, mənim mənzilimi zəbd edənlər. Buyura bilərsiniz, Nərminə xanım deyir ki, bir dənə 29 mənə məxsusdur, xeyr. 33, 33, kəsiblər aranı qonşulardır, ayrı-ayrı, həmin ev verilib, ev ayrı. Buyurun, bu yana da baxa bilərsiniz, 32, bu digər tərəfdə də 32, buyura bilərsiniz, ayrı-ayrı evlərdir, çəkiblər, bəli. Yəqin ki, aidiyyatı qurumlar tezliklə məsələyə aydınlıq gətirəcək və haqqı çatan tərəf qazanacaq.